Bir daha sabahınız xeyir olsun. Teleseher izləyirsiniz. Əziz dostlar, artıq ikinci saatimizdəyik. Azərbaycanda yerli qəzetlər nədən yazır? Ümumiyyətlə, qəzetlərin əsas manşet xəbərlərini bir neçə dəqiqə ərzində sizin diqqətinizə çatdıracağıq. İlk qəzetimiz Azərbaycan qəzeti olacaq. Deməli, İlham Əliyevin 5 prinsipini Ermənistan qəbul edir. Azərbaycan prezidentinin sülh sazişinin bağlanması üçün irəli sürdüyü təkliflər hər iki xalqın istəklərini əks etdirir. Postmünaqişə dövründə dünyanın aparıcı beynəlxalq təşkilatları yeni reallıqları qəbul etmişdi. Eyni zamanda Avropa İttifaqı ilə bizim təmaslarımız müharibədən sonra da intensiv xarakter almışdı. Avropa İttifaqı da postmünaqişə dövrünün reallıqlarını qəbul etmişdi. Prezident İlham Əliyevin fikirləri bax burada manşetə çıxarılıb. Daha ətraflı isə 4-cü səhifədə, Azərbaycan qəzetinin 4-cü səhifəsində ümumi məlumatımız ola bilər. Bu qiymət artımı bir çoxlarını narahat edən məsələlərdən biridir. Yəqin ki, marketlərdə, bəzi marketlərdə siz də bununla tez-tez rastlaşırsınız. Süni qiymət artımına imkan verilməyəcək. Başlıqlı bir məqalə mənim burada diqqətimi çəkdi. Bu ilin 1-ci rübünün yekunlarında həsr olunan müşavirədə toxunulan məsələlərdən biri də qiymət artımı ilə bağlı məsələdir. Azərbaycan dövləti öz vətəndaşlarını qorumaq üçün lazım olan bütün addımları atır və atacaq. Daha ətraflı isə Azərbaycan qəzetinin 4-cü səhifəsində geniş bir məqalə var. İstəsəz oxuya bilərsiniz. Xalq Cəbhəsi qəzetinin manşet xəbərlərini diqqətinizə çatdıraq. Dövlət büdcəsinin gəlirləri proqnozları üstələyir. Bu da bizim bu il ərzində növbəti atacağımız addımlara ayrı bir təkan olacaq. Digər bir məsələ isə proqnozlaşdırıldığı kimi 2022-ci ilin əvvəlindən Azərbaycanda dövlət büdcəsinin gəlirləri təmin olunur ki, bu da hökumətə nəzərdə tutulan xərcləri, sosial öhdəlikləri vaxtında yerinə yetirməyə imkan verir. Daha ətraflı isə Xalq Cəbhəsinin 12-ci səhifəsində geniş bir məqalə var, oxuya bilərsiniz. Azərbaycan hədəflərinə doğru inamla addımlayır bütün istiqamətlərdə. Çox maraqlı bir məqalə dərc olunub Xalq Cəbhəsinin 5-ci səhifəsində. Digər təqdim edəcəyimiz xəbər başlığı isə deməli Azərbaycan dövləti üçün prioritet məsələ işğaldan azad olunan ərazilərin bərpasıdır. İşğaldan azad olunmuş ərazilərdə abadlıq, quruculuq işlərinin sürətli bir şəkildə reallaşması, orada məhz bu quruculuqda müasir texnikalardan, müasir texnologiyadan istifadə edilməsi də əlbəttə ki, bizim işimizi daha da asanlaşdıracaq. Hansı ki, illərlə həsrət çəkən vətəndaşlarımızı öz doğma yurd yuvalarına köçməyib, səbirsizliklə gözləyən vətəndaşlarımızın orada rahat yaşaması üçün təbii ki, sadaladıqlarımız onların rahat yaşayışını təmin edəcək. Daha ətraflı isə Xalq Cəbhəsinin 6-cı səhifəsində geniş bir məqalə var. İstəsəz, oxuya bilərsiniz. Ermənistanın Azərbaycanla yarışması mümkün deyil. Əlbəttə ki, mümkün deyil. Burada çox maraqlı bir təhlil aparılıb, bir analiz edilib. Hər halda daha ətraflı Xalq Cəbhəsinin qəzetinin 3-cü səhifəsində siz ümumi məlumat oxuya bilərsiniz. Digər səsləndirəcəyimiz məlumatlar Respublika qəzetindən olacaq. Respublika qəzetinin manşetə çıxarılan bir xəbər diqqətimizi çəkdi. Azərbaycanın sülh təşəbbüslərini dəstəkləyən Avropa İttifaqı birbaşa danışıqları təqdir edir. Növbəti Brüssel görüşü bunun bir daha təsdiqidir. Hər halda çox maraqlı bir məqalə yer alıb burada. Növbəti mərhələlərdə hansı addımlar atılacaq və əlbəttə ki, bütün bunlar daha geniş bir formada maraqlı bir təhlillə Respublika qəzetinin ön səhifəsində yer alıb. Digər qəzetimiz isə Səs qəzeti olacaq, əziz tamaşaçılarımız. Səs qəzetində də çox maraqlı xəbər başlıqları var. Ermənistan seçim qarşısında, bu vaxta qədər Ermənistanın hansısa bir mövqeydə qaldığının kimsə şahidi olmayıb. Və bu işğalçı ölkənin hər zaman ikibaşlı oyunlar oynadığını hər kəsə bir daha bəlli edir. Bir tərəfdən Qərbə, digər tərəfdən isə Rusiyaya meyilli olan ermənilər hər zaman özləri üçün bir arxa dayaq axtarışında olublar. Bu işğalçı ölkənin məqsədi yanilər almaq və işğalçılıq siyasətini kimlərsə tərəfindən dəstəkləndiyinə əmin olmaqdır. Amma rəsmi İravan hansı tərəfdən dəstək ala biləcəyini hələ də təyin edə bilmir. Çox maraqlı təhlil var burada istəsəz. Səs qəzetinin ön səhifəsində məlumatınız ola bilər. Tikinti materialları bazarında qiymətlərin artımı da vətəndaşlarımızı narahat edən əsas məsələlərdən biridir. Hansı ki,
Məhz o necə deyirlər, tikinti bazarı o tutub yanır. Bu qiymət artımının əsas səbəbi nədir? Nəyə görə bu qiymət artımında biz bu qədər fərq hiss etməliyik? Hər halda bu haqda da daha ətraflı Səs qəzetində çox maraqlı bir məqalə var. İstəsəz, ümumi məlumatınız ola bilər. Yeni Azərbaycan qəzetinin xəbər başlıqlarını diqqətinizə çatdıraq vaxt itirmədən. İlham Əliyevin 4 qızıl qaydası. Azərbaycan prezidenti vaxtı düzgün seçir, aventuraya getmir, ölkəni risk altına salmır və maksimum uğura nail olur. Və daha ətraflı isə Yeni Azərbaycan qəzetinin ikinci səhifəsində çox maraqlı bir məqalə dərc olunub. Hər halda oxuya bilərsiniz. Prezidentdən müjdə, böyük qaydışa start verildi. Bu il Ağalı kəndinin sakinləri öz dədə-baba yurtlarına qaydacaqlar. Çox şükür olsun ki, bu reallaşır bir zamanlar. Bəlkə də reallaşmayan bir məsələ kimi görünürdü bizə, amma bugün Azərbaycan dövlətinin, Azərbaycan ordusunun gücü, qüdrəti sayəsində, əlbəttə ki, və Azərbaycan sərkərdəsinin, bizim təbii ki, Ali Başkomandanın səyi nəticəsində biz bugün həqiqətən də böyük bir uğura imza atmışıq və işğaldan azad olunan ərazilərdə tikinti, quruculuq işlərinin sürətli bir şəkildə reallaşması və vətəndaşlarımızın da əlbəttə ki, səbirsizliklə gözlədikləri bir məqam var ki, öz doğma yurtlarına qayıtsınlar, orada yaşasınlar, orada nəfəs alsınlar. Uzun illər doğulduğum bir yerə qayıtmaq əlbəttə ki, bu ayrı bir hissdir. Silahlı qüvvələrimiz yeni mərhələdə daha güclü, daha müasir formada inkişaf etdirilir. Əlbəttə ki, orduda keçirilən təlimlər mütəmadi olaraq Müdafiə Nazirliyi də bununla bağlı rəsmi YouTube səhifəsində, rəsmi internet saytında İctimaiyyəti məlumatlandırır. Hər halda bu da bizi sevindirən məqamlardandır. Bax belə, əziz tamaşaçılar, yerli qəzetlərin əsas xəbər başlıqlarını sizin diqqətinizə çatdırdıq. Ümumi xülasə bundan ibarət oldu. Sözü isə həmkarlarımıza ötürürəm.